Azərbaycan Respublikasının Baş Prokurorluğunda müsabiqə yoluyla prokurorluq orqanlarında qulluğa yeni qəbul edilmiş 100 əməkdaşın andiçmə mərasimi keçirildi. Prokurorluqda qulluğa yeni qəbul olunan gənclərin vəzifələrə təyin edilməsi barədə Baş Prokurorluq üzrə əmr elan edildi. İşə qəbul olunanlar prokurorluq haqqında qanunun tələblərinə əsasən and içərək andın mətnini imzaladılar. Baş Prokuror Kamran Əliyev tərəfindən andiçmə mərasimində gənc mütəxəssislərə xidməti vəsiqələr təqdim edildi. 2002-ci ildən başlayaraq müsabiqə yolu ilə qulluğa qəbul edilmiş gənc mütəxəssislər hazırda prokurorluq işçilərinin ümumi sayının 78,5%-ni təşkil edir. Baş Prokuror Kamran Əliyev bugünə qədər müsabiqə yolu ilə 911 hüquqşünasın prokurorluq orqanlarında qulluğa qəbul edildiyini açıqladı. Kamran Əliyev diqqətə çatdırdı ki, bugün şəffaf və ədalətli prosedurlar əsasında müsabiqə yolu ilə prokurorluq orqanlarında işləmək hüququ əldə etmiş gənclərin qazandığı uğurlar məhz Ulu Öndər Heydər Əliyev tərəfindən əsası qoyulub və Prezident İlham Əliyevin rəhbərliyi ilə reallaşdırılan dövlət gənclər siyasəti nəticəsində mümkün olub. Sonuncu 3 mərhələli müsabiqə nəticəsində prokurorluğa işə qəbul edilmiş 100 gənc hüquqşünasdan 13-ü qadındır. Növbəti gündən etibarən təyinatlarını almış hüquqşünaslarımız xidməti fəaliyyətlərinə təyin olunduqları müvafiq prokurorluqlarda başlayacaqlar. Əminik ki, onlar öz xidməti fəaliyyətləri zamanı qanun aliliyini hər zaman rəhbər tutmaqla üzərlərinə düşən vəzifələri layiqincə yerinə yetirəcəklər və dövlətə sədaqətlə xidmət edəcəklər. Müsabiqədə müvəffəqiyyət qazanan gənclər prokurorluğa işə qəbulun obyektiv, ədalətli və beynəlxalq tələblərə uyğun keçirilməsi üçün yaradılmış şəraitə görə Prezident İlham Əliyevə minnətdarlıqlarını bildirdilər və onlara göstərilən yüksək etimada doğrulacaqlarına söz verdilər. Torpaqlarımızın işğaldan azad olması uğrunda gedən müharibədə iştirak etmişəm. Müharibə bitdikdən sonra 26 dekabr 2020-ci il tarixdə təxsis olmuşam. 29 dekabr 2020-ci il tarixdə Cənab Prezidentimiz İlham Əliyevdən sərəncamı ilə su qovşan azad olmasına görə medalə təltif olunmuşam. Müharibədən qayıtdıqdan sonra keçirilmiş test, yazılı və müsahibə mərhələrindən ibarət olan müsabiqəni uğurla başa vurub, hazırki gündə təntənəli sürətdə and içərək prokurorluq orqanlarına qulluğa qəbul olmuşam. Və qəbul olduğum üçün böyük fəxrlik keçirirəm. Mənə göstərilən etimada görə ölkə başçısına, Cənab Baş Prokurora təşəkkürümü bildirirəm. Daha sonra tədbir iştirakçıları adından Prezident İlham Əliyevə müraciət qəbul edildi.